gəlir, yaz gəlir. Bir əlində saz gəlir, bir əlində xonçası, açıb gülün gönçəsi. Bəli, biz bu günləri hardayıq? Şamaxı rayonundayıq. Çox sağ olsun Edelweiss, deyirəm ki, bizi səmənisiz qoymayıb gələk. Ümumiyyətlə adətimizdəndir. Novruz bayramında hər kəs qonaq gedər və qonaq qəbul edər. Xahiş edirəm qonaqlarım, gəlin. Biz Şamaxı şəhərindəyik, özdə tək deyilik. Qonaq gedirik. Özdə tək getmir ama deyir qonaq qonağı sevməz, ev yiyəsi də heç birini. Demək biz gəlmişik Aşıq Əligilə. Qobustanda yox, bu dəfə bizi Əli Şamaxıda qəbul eləyəcək. Novruz bayramında ümumiyyətlə mütləq saz, söz, muğam, meyxana olmalıdır. Söz, yəni söz yarışı olacaq bir sözlə, hə? Vasif bəkə burdan elə başlayaq girişdən, Şamaxı şəhərinin girişindən. Başlayaq sözümüzü deməyə. Həlif, bəkə sən oxuyasan sonra. Elə bizim mərhum sənətkarımızın Məmməd Bahar müəllimi repertuarından Novruz haqqında mahnısı. Əlbəttə fürsətdən istifadə edib. Hamını təbrik edirik. Şəkər bura paxlava, bəzək verir xonçaya, bahar necə yaraşır Azərbaycana. Şəkər bura paxlava, bəzək verir xonçaya, bahar necə yaraşır Azərbaycana. Ay maşallah, havada gəlib tərtəmiz, əsas odur ki, işimiz olmasın qəliz. Novruzu Şamaxıda qarşılayırıq biz, vəziyyətimiz saz gəlir asta-asta, vəziyyətimiz saz gəlir asta-asta. Noruz gəlir, yaz gəlir asta-asta, Noruz gəlir, yaz gəlir asta-asta. Süfrələrə şam düzün, qoy arzumu çin olsun, şölə saçan alovun biri də mənim olsun. Səməni nazlı gəlin, incə belində kəmər, baharın elçisidir bəzəkli nəlbəkilər. Yurdumuza yaz gəlir, tez barışsın küsənlər, talih bizə yar olsun, sevin sevənlər, sevənlər. Şəkər bura paxlava, bəzək verir xonçaya, bahar necə yaraşır Azərbaycana. Şəkər bura paxlava, bəzək verir xonçaya, bahar necə yaraşır Azərbaycana. Ay maşallah, bənzərə attım başı, valla gözəlliyin bilinməz yaşı. Deyirəm bəlkə gözlədməyək qardaşı, Əli əlində saz gəlir asta-asta, Əli əlində saz gəlir asta-asta. Noruz gəlir, yaz gəlir asta-asta, Noruz gəlir, yaz gəlir asta-asta. Özü də Əli tək gəlmir, Aşıq Samirə ilə bir yerdə bizi Şamaxı şəhərində gözləyir Vasif Əzimov və Rövşən Əziz. Təbii ki, evdəkilərə salam verilişi. Getdik. Evdəkilərə salam, bu dəfə milli bayramımız olan Novruzu Şamaxıda qarşılamağa gəlib. Sevimli aşığımız Əli Tapdıqoğlu həmkarlarını bu qədim məkanda qonaq edəcək. Sənət adamları sevincli günü bu torpaqda bir yerdə qeyd edəcəklər. Rövşən, mən bildiyimə görə Əli bizi dost doğmaca BBC-gildə qarşılayır. Bəli, bəli, BBC-gildə. Aha, BBC-gildə. Dünən axşamdan buradadır BBC-gildə. Nazlı bahar qucağından səhərlər, Nazlı bahar qucağından səhərlər. Ay Əli! Mən onu həmişə çağıranda beləm. Ali! Aa, Əli! Ay, sağ ol! Sənarələr buz bulalar gözəldir, gözəldir, qəşəydir. Sənarələr buz bulalar gözəldir, şəlalələr buz bulalar gözəldir. Aşıq Əli həmkarlarını bibisinin ocağına qonaq gətirib. Necə deyərlər, bibi də nə bibi. Otur, saatlarla danışdıqlarına qulaq as. Aşığın bibisi duzlu məzəli söhbətləri ilə hamının əhvalını daha da yüksəltdi. Əlinin bibisi gildəyik, hə? Səhv eləmədik. Bəli, bibim gildik. Bin hanı, Əli? Bibim indi buradadır. Maşallah, için... bibi nə bibi? Deyən, gülən. Mən başa düşdüm ki, Əliyə bu şuxluq, şaqraqlıq deyib gülməli kimdən keçib? Mən əminəm ki, bibidən keçib. Bibisinin balasıdır, bibisinin. Demək, Əli dünəndən gəlibdir. Samirə ilə Vüqarda səhər, sübh tezdən
Şamaxıdadılar və demişlər ala qaranlıqdan. Ala qaranlıqdan. Səhər bibi bizim üçün qəşəng çörək yapıb, indi də sizin üçün günorta çörəyini yapır. Aha. Təndirə. Bəh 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 bəh. Əslində adamı belə necə deyirlər, ruzu bərəkət rəmzi olan çörəklə qarşılamaq nə gözəldir. Obrisi qapıdadır. Obrisi qapıdan. Vasi, burada işləyirsiniz. Vallahi, hə, vallahi tər gitdim işi. Maşallah, bildiyimə görə Əlinin bibisi də elə özləri kimi şən şux bir insandır. Salam əleyküm, işiniz avand olsun ay bibi. Çox sağ olun, xoş gəlmisiniz. Həmişə bayramlarda görüşək, neçə illərə çıxasınız. Əhval ruhiyyə necədir? Əla, əla. Hər şey yaxşı. Əli necə qardaş oğludur? Belə əladan əla. Valla. Allaha anlayın. Heç gəlir belə görüşünüzə? Gəlir, niyə gəlmir? Əsasən də toylarda gəlir ki, mənə dəyməmiş keçmir. Aha. Ən çox toylarda gəlir. Toylara da gələndə mənə dəyməmiş keçmir. Laf gecə saat 3-də də olsa gəlir, məni görür, sonra gedir. Meydan aşıq meydanıdır. Meydan aşıq meydanıdır. Ha, kimin burada özü varsa, qara qaşı gözü varsa, kimin aşıqlara sözü varsa, meydan aşıq meydanıdır. Meydan aşıq meydanıdır. Meydan aşıq meydanıdır. Ay, mənə gəlib yanaşma gindən sənlə, tüvi aşma gindən, ay aşıq əli saçma gindən, bura bibimin ünvanıdır. Bura bibinin ünvanıdır. Meydan aşıq meydanıdır. Yaratmışıq həmxananı, qurmuşuq da toyxananı, neyni yürüyü meyxananı, meydan aşıq meydanıdır. Meydan aşıq meydanıdır. Sən olmasan önənəm, önənəm azalım. Çağır məni gələnəm, gələnəm azalım. Sən olmasan önənəm, önənəm azalım. Çağır məni gələnəm, gələnəm azalım. Gələn, sağ ol, ayman. Özümə qaytarım bunu. Sağ olun, aşıqlar. Sağ olun, ay aşıqlar. Çox sağ olun, bibi. Sağ olun, qıdası. Nə gözəl ki, əslində bizim vaxtımız çox azdır. Biz istəyirik burdan həmən Əli bizi müəyyən bir yerlərə aparmalıdır. Şəkər bura, paxlava, aş, daha nələr, nələr. Sonunda da bir stəkan çayımızı için Allah şüzə vandı. Allah. Simavarı qaynatmışam, çay hazırlamışam. Ha, yaxşı. Heç nəfəs incəyərəm. Gedək. Gedək içək. Hər bölgəmizin özünə məxsus adət-ənənəsi var. Adət-ənənəsində birdir, amma fərqlidir, belə deyərdim. Bizi Əli gətiribdir, çünki biz gəlmişik, Şamaxıdayıqsa, bizə maraqlıdır ümumiyyətlə. Samirəyə də, mənə də, Rövşənə də, Vasifə də, Vüqara da ki, Şamaxıda bu paxlavanı, şəkər buranı necə bişirirlər? Və yaxud da... Kim mənə də maraqlıdır? Və yaxud da mən bildiyimə görə müəyyən şirniyyatlar var ki, Samirə, ancaq o Şamaxı rayonuna məxsusdur. Novruzun bəzəyi olan şəkərbura, paxlava, Şamaxıda da hər süfrənin bərəkəti ruzisidir. Bununla yanaşı onların xonçasını bəzəyən özlərinə məxsus şirniyyatları da var. Bu bizdə elə bir dəftər qazıdır, Şamaxın qədim şirniyyatıdır. Bu heç Şamaxda çox adam elə bil ki, ancaq Şamaxlılar eləyir də. Başqa adamla dəftər qazı. Dirəm qətl etdi bu. Səməni halvasıdır. Hə. Bu bizim Şirvan qutabımızdır. Ətlə olur. Bu da ha. Bu da Şamaxın özünə məxsusdur.
Bəs paxlavanın özəlliyi nədir Şamaxıda? Məsələn, addan tanınır Gəncə paxlavası, Şəki paxlavası, Bakı... Paxlavanın özəlliyi odur ki, bizdə elə bil ki, o başqa yerlərdə çox laylar yayılır, yuxalar çox yayılır. Bizdə iki dənə lay olur, arası çox qoz ləpəsi ancaq olur da. Səməli paxlavasıdır, hə? Bu da Novruzda adətdir ki, süfrədə mütləq, mütləq. Yəqin bu da ruzu bərəkət rəmiz olaraq. Düzdür. Allah hər evin ruzusunu yetirsin. Yəni biz indi efirdə yeyirik üzürü saysın tamaşaçılarımız. İndi bayramda ən azından bir şəkər buranız var, bilirəm. Allah daha da bol eləsin. Bunun da adına baxmamaq, yəni günah olar. Əslində mən də baxmaq istəyirəm, mən baxım görüm. Ölmüşəm də. Bayramdır, gəlmişik hər kəslə bayramlaşmağa və hər bir evdə də Şamaxıya aid olan bir təyamı, bir yeməyi, bir şirniyyatı çəkəcəyik. Şamaxı mədəniyyəti, yəni ümumiyyətlə musiqi mədəniyyəti, yemək məsifrə mədəniyyəti, yəni bizim yəni, Şamaxıya aid olan yeməklərimiz çoxdur. Yəni, onun üçün də bu günlərdə plovu göstərəcək ki, burada necə... Vüqar da Şamaxılıdır. Vüqar, bəli, əslimiz hamımızın Şamaxılıdır. Yəni, amma kəndlərə bölmüşdür də, yəni ki, Şıxzəri kəndindən də Vüqar. Mən Çaylı kəndindənəm buranın. Salam əleyküm, necəsiz? Bu bayram günündə qonaq qəbul edirsiniz. Qonaq yox ha, qonaqlar, maşallah. Özümüz üstə yer var, xoş gəlmişsiniz. Mən bu günü çoxdan gözləyirdim ki, gözü Əli müəllimlə, Vüqar müəllimlə, həmişə el şənliklərində mən bunları görmüşəm. Yerli pərəstlik eləmiyim. Bütün Azərbaycan, bax o balamı, həmişə Vasim müəllim, həmişə, həmişə. Hamımız xoş gəlmişsiniz. Gözümüz üstə yeriniz var. Həmişə çalıb oxuyacağıq sizin üçün. Ay, ay Samirə, gəlin elə burada bir dənə bir xanım üçün bir şey ifa edin. Ay, mehri salım Şamaxı, qurma salım Şamaxı, mehri salım Şamaxı, Şamaxı, ay Şamaxı, neyde salım Şamaxı, mehri salım Şamaxı, mehri salım Şamaxı, Şamaxı, ay Şamaxı. Ne istidir qucağın, ne gözəldi bucağın, ne istidir qucağın, ne gözəldi bucağın, cənnətdir hər qucağın. Şeyin dolu xəncinə, söhbətinə, sözünə, cənnətdir hər qucağın. Heyran olum Şamaxı, qurban olum Şamaxı, azarı almış Şamaxı, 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 Şamaxı. İndi gedib aşın dadına baxmaq olar. Deyirəm ki, Samirə, mətbəxə qadınlar girsə daha yaxşı olar. Məncə də. Çünki yeməkdən biz daha yaxşı anlayarıq. Əli, ondan da əlavə, kişilər deyana bilmir, axı ondan biraz götürəcək, bundan götürür. İmkan verməyəcəklər ki, bu aşı pişirək ortaya çıxardı. Aha, gedək görək, Şamaxıda aş necə bişir. Gəl. Bəh, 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 bəh. Artıq düyünü hazır eləmişəm. Sevincini yaşadığımız Novruz süfrəsi hər bölgədə təamları ilə fərqlənir. Amma hər süfrəni birləşdirən bir nemətimiz var ki, o da süfrələrin bəzəyi olan plovdur. Bayram aşını bu gün Şamaxıda da dadmış olacağıq. İndi siz bu günləri bizə hansı plovu hazırlayırsınız? Cücə plov hazırlayacağım. Cücə plov. Hamısını hazır. Hər bir şeyi hazırlamışam. Bir 15 dəqiqəyə mənə izin verərsiniz, hazırlayıb süfrə verəcəm. Mənə maraqlıdır. Ağırlıqdır. Yox. Həyətimizdən. Oyo, fermadandır. Boy, nə danışırsan? Yox, yox, öz həyətimdəndir. Hə, onda yiyərəm. Gülər xanım, ümumiyyətlə Şamaxıda, Novruz bayramında süfrədə mütləq hansı yemək olmalıdır? Ən mütləq, birinci növrədə plovumuz. Aha. Sonra deyim, şirniyyatlarımız, şəkər buramız, paxlavamız, şurqu qalır. Sonra bizim Şamaxının gözəl sucuğu, pirnisi, şirvan kutabı, siz ondan yemişsiniz. Şamaxının ən gözəl birinci növrədə yeməkləri odur süfrəmizə.
verilir. Yani Novruzda əsas şamaxın şoru süfrədə olur ya. Demə, demə, şoru yoxdur, pendiri var. Birazdan aşımız da hazır olacaq. Artıq kənd cücəsi. Bəh, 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 bəh. Kəsmişim, hazırlayıb qoymuşam ki, düz saat 12-də sözü gözləyirəm. Bəli, biz bu günləri Şamaxıdayıq, Şamaxını qarış-qarış ev-ev gəzirik. Hər evdən bir adət ənənəni yaxşı mənada oğurlayıb tamaşaçılarımıza çatdırırıq. Aləm cənnətə dönür, dönür. Hər yerə bayram gəlir, gəlir bir dağa çəkək. Təbiyyətə pay verək. Novruzu bayram edək. Biz hamımız bir-birimizdən zövq, istək, fikirlərimizə görə çox fərqlənirik. Amma bizi ortak nöqtədə birləşdirən bir mədəniyyət var ki, bu da çay mədəniyyətidir. Final çayı hər zövqə və damaq dadına uyğun çay növlərini təklif edir. Spesifik dadı olan, içənlərə fərqli ləzzət bəxş edən və müxtəlif dərəcədə tünd rəngli çayları sevənlərə Final Pekoi, Final Best Blend və Final Melody çayları təklif olunur. Final Pekoi, xüsusi qaydada burulmuş orta yarpaq çayları özündə əks etdirməklə həm də al-qırmızı rəngi və xoş yumşaq dadı ilə sevilir. Final Best Blend, qalın, gözəl və zunsov halda burulmuş iri yarpaqlı və çiçəkli çayların qarşığıdır. Dəmlənmiş çayın rəngi tünd qırmızı, dadı dolğun və damaq qamaşdırıcı ətri isə xoşdur. Final Melody, çay damaq qamaşdırıcı tünd dadlı, zərif buket ətirli, rəngi al-qırmızıdır. Çay Seylonun 100% təbii çayıdır. Ətirli və zərif ətirli çay sevənlərə Final Earl Grey və Final Super Tea çayları təklif olunur. Final Earl Grey Seylonun çaylarından hazırlanıb. Bu çayın özünə məxsus bergamot ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verir. Final Super Tea, zərif ilk 3 çay yarpağından istehsal olunmuş Seylonun çiçəkli çaylarının qarışığıdır. Çayın rəngi intensivdir, həmçinin xoş dadlı və zərif bergamot ətirlidir. Final, hər zövqə uyğun çay. Xətai Estetik Klinikası peşəkar həkim personalı ilə öz sahəsində etimadları doğruldan və etibar qazanan klinikadır. Klinikada geniş profilli dermatovenerologiya, fizioterapiya, saç həkimi, plastik estetik rekonstruktiv cərrahiyyə, lazer və aparat kosmetologiyası, ümumi cərrahiyyə, damar cərrahiyyəsi, uşaq müayinə və müalicəsi, kardiologiya, nevrologiya və digər şöbələr xidmət göstərir. Xətai Estetik Klinikası – sağlamlığın və gözəlliyin ünvanı. Deyəsən, Şamaxı aşımız hazırdır. Hə, xala, hazırdır? Bəh, bəh, bəh. Mən bu aşı aparım, qonaqlarımız da bir dadsınlar. Süfrəmizə aş gəlir. Xumar gözdən yaş gəlir. Məclisimizə aş gəlir. Bu bayram aşıdır, bayram. Madam ki, hamımız buradayıq, gəlin bir bu aşın dadına baxaq. Durub düz Bakıdan gəlmişik Şamaxıya, günah olardı ki, xanımın bax, o gözəl əllərinə hazırladığı bu aşın dadına baxmayaq. Buyurun. Xanım, çox sağ olsun, əli birinci qonaqlara qulluq edir. Sağ olsun, mən doğrudan belə bilmirdim, həqiqə düzəlib. Samirə xanımla duet oxuyandan sonra tamamilə düzəlib. Çal aşıq telli sazı, salamlasın könül yazı. Çal aşıq telli sazı, salamlasın könül yazı. Bülbüllərin xoş avazı, deyir yaz gəl, yaz gəl. Bülbüllərin xoş avazı, deyir yaz gəl, yaz gəl. Çəmənlərin məh nəfəsi, çobanların tüfəsəsi. Çəmənlərin məh nəfəsi, çobanların tüfəsəsi. Qaranquşların nəfəsi, deyir yaz gəl, yaz gəl. Qaranquşların nəfəsi, deyir yaz gəl, yaz gəl.
Şamakıya evdekilere salam gel. Bəli. Xoş əhval ruhiyyəni artırmaq üçün gələn qonaqlar kiçik konsert proqramı ilə könülləri xoş edəcək, ürəklərə yaz hərarəti gətirəcəklər. Bəh-bəh deyirəm, maşallah gəlmişik. Bayaqdan Şamaxını əli ilə bir yerdə qarış-qarış gəzirik. Yəni, təbii ki, hər birimiz Şamaxıda bəlkə də bir neçə dəfə olmuşuq, amma bu günləri bayrama özəl olaraq gəlmişik Şamaxıdayıq, Novruz bayramını qeyd eləyirik. Özəl yedik, paxlava yedik, aş yedik, təndə çörək yedik, dedik, güldük. Onları çıxartmaq lazım. Bəli, biz gəlmişiksə... Mən onları hələ belə demədim, heç sizə ki, yəni gəlin yeyin üçün gedin demədim. Gəlin dedim bu gözəl Şamaxımıza, gözəl Şamaxımızın cəmaatına, xalqımıza, buradakı bizim... Çox hörmətli ziyalılara bir gözəl konsert verək. Təşəkkürümüz ilk növbədə bu Şamaxı cəmaatınadır və icra hakimiyyətinin başçısınadır Şamaxı rayonunun, Şamaxı şəhərinin və mədəniyyət şöbəsindədir ki, bizə lazımı dəstəyi göstərdilər, köməkli elədilər, burada hər bir şeyə şərait yaratdılar, sağ olsunlar. Və konsertimizə start veririk, getdik. Aləm cənnətə hər an dönür. Hər kəsi salamlayırıq. Xəzər televiziyasının evdəkilərə salam verilişi bu günləri Şamaxı şəhərindən sizi salamlayır. Təbii ki, biz tək gəlməmişik, bizim gözəl sənətçilərimiz buradadır. Aşıq Samirə, Aşıq Əli, Aşıq Vüqar, Rövşən Əziz və hər kəsin sevdiyi bir insan Vasif Əzimov da buradadır. Mən ilk öncə istəyirəm ki, açılışımızı, bu konsertimizi İncəsənət Məktəbinin Butar Rəqs qrupu ilə bir açılış eləyək. Oh, yeah.
səs səndədir. Necə deyim, biz musiqiçilərin arzusu ancaq şadlıq, toy, bayramdır. Fikirlərimizə görə çox fərqlənirik. Amma bizi ortaq nöqtədə birləşdirən bir mədəniyyət var ki, bu da çay mədəniyyətidir. Final çayı hər zövqə və damaq dadına uyğun çay növlərini təklif edir. Spesifik dadı olan, içənlərə fərqli ləzzət bəxş edən və müxtəlif dərəcədə tünd rəngli çayları sevənlərə Final Pekoy, Final Best Blend və Final Melody çayları təklif olunur. Final Pekoy, xüsusi qaydada burulmuş orta yarpaq çayları özündə əks etdirməklə, həm də al-qırmızı rəngi və xoş yumşaq dadı ilə sevilir. Final Best Blend, qalın, gözəl və zunsov halda burulmuş iri yarpaqlı və çiçəkli çayların qarşığıdır. Dəmlənmiş çayın rəngi tünd qırmızı, dadı dolğun və damaq qamaşdırıcı ətri isə xoşdur. Final Melody, çay damaq qamaşdırıcı tünd dadlı, zərif buket ətirli, rəngi al-qırmızıdır. Çay Seylonun 100% təbii çayıdır. Ətirli və zərif ətirli çay sevənlərə Final Earl Grey və Final Super Tea çayları təklif olunur. Final Earl Grey Seylonun çaylarından hazırlanıb. Bu çayın özünə məxsus bergamot ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verir. Final Super Tea, zərif ilk 3 çay yarpağından istehsal olunmuş Seylonun çiçəkli çaylarının qarışığıdır. Çayın rəngi intensivdir, həmçinin xoş dadlı və zərif bergamot ətirlidir. Final, hər zövqə uyğun çay. Yüksək texniki və texnoloji standartlara cavab verən, müasir infrastruktur və avadanlıqlarla təchiz edilmiş, İmişli Kəllə Qənd fabrikində istehsal olunan Final Kəllə Qəndləri öz keyfiyyəti və dadı ilə seçilir. Hamımızın ən güvəndiyi adı və şirin dada sahib olan Final Kəllə Qəndləri öz keyfiyyəti, xoş görünüşü və münasib ölçüdə doğranmış və qablaşdırılmış formaları ilə qənd həvəskarlarının tələbatını ən yüksək səviyyədə ödəməyə qadirdir. Tam təbii və qatqısız şəkildə, həmçinin gigiyenik şəraitə uyğun olaraq istehsal olunan Final Kəllə Qəndlərinin əsas keyfiyyət göstəricilərindən biri də bəmbəyaz olmasıdır. Bu isə Final Kəllə Qəndlərinin müasir texnologiya əsasında və yüksək keyfiyyətli xam malın emalı ilə əldə olunmasının əsas göstəricisidir. Final Kəllə Qəndləri hazırda Orta Asiya, Rusiya, Yaxın Şərq, Gürcüstan və digər ölkələrə də ixrac olunur. Final Kəllə Qənd çeşidlərində rahat istifadəli qablaşdırmalar xüsusi olaraq nəzərə alınıb. Final Kəllə Qənd güvəndiyiniz ad, şirin dad. Xətai Estetik Klinikası peşəkar həkim personalı ilə öz sahəsində etimadları doğruldan və etibar qazanan klinikadır. Klinikada geniş profilli dermatovenerologiya, fizioterapiya, saç həkimi, plastik estetik rekonstruktiv cərrahiyyə, lazer və aparat kosmetologiyası, ümumi cərrahiyyə, damar cərrahiyyəsi, uşaq müayinə və müalicəsi, kardiologiya, nevrologiya və digər şöbələr xidmət göstərir. Xətai Estetik Klinikası
sağlamlığın ve güzelliğin ünvanı. Amin. Çobanoğlu'nun bir şehri vardı. Çobanoğlu könül verdi oluşa. Karanlıktan bir an çıktı ışığa. Ay Şirvanlılar, kazancınız kısmet olsun aşığa. Ne hekime ne hakime düşmesin. Amin. Hemşe aşık aktarasınız. Elini taplayanda sonra gelin beni getirsin. Thank you.
salam verilişinin daimi tamaşaçıları. Bugünləri biz Şamaxı şəhərindən sizə salam dedik. Sağ olsun, var olsun, dəyərli Şamaxılılarımız bizə dəstək oldular. Sənətçilərimizə təşəkkür edirik. Samirə xanıma, Aşıq Əliyə, Rövşənə, Zəvüqara, Vasif Əzimova, var olun. Bugün sizə Şamaxıdan evdəkilərə salam dedik. Növbət dəfə kimin evindən, hansı rayondan sizə salam deyəcəyik? Bax, bunu bizi izləyib biləcəksiniz. Biz uğurla bitirdik bu çəkilişi, yerinə yetirdik adətə vərdişi, yerinə yetirdik adəti vərdişi. Çəkdi evdəkilərə salam verilişi, başqa bu bayramda maraq Şamaxıda, başqa bu bayramda maraq Şamaxıda, başqa bu bayramda maraq Şamaxıda, başqa bu bayramda maraq Şamaxıda. Mənəvi və maddi mədəniyyətimizin göstəriciləri, xalqımızın qədim yaddaşından süzülüb gələn Novruz adət və ənənələri zaman-zaman çağdaş təsirlərə məruz qalsa da, ən qiymətli sərvət kimi qorunub saxlanılmalıdır. Bu əziz bayram münasibəti ilə biz də Xəzər ailəsi olaraq hər bir ailəyə saadət, firavanlıq, ruzi bərəkət arzuluyuruq. Azərbaycan, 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 Azərbaycan.